Yaxşı Əkbər, sən get, diqqətli ol. Nə danışırlar, nə inirlər, kim gəldi, kim getdi, hər şeydən xəbərim olsun. Yaxşı, baş üstə. Necəsən, ürəyim? Yaxşıyam, sağ ol. Sən necəsən? Gələcəksən işə? Hə, gəlmək istəyirəm, amma nəsə biraz narahatçılıq var. Gəlirəm, dəmi? Əziyyət çəkməyə hazır. Yo, o nə sözdür ki, onu? Gəlirəm. Yaxşı? Yaxşı. Hələlik. Nə olub? Nə baxırsan? Azər idi? Hə, gəlir dalımca. Hə, lap yaxşı. Nəsə olub? Nəyə gəlmirsən? Tural gəldi. Qayıtdı və. Nə yaxşı. Təbrik edirəm. Sağ ol. Elə bunu deməyə gəlmişdin? Hə. Nə yaxşı. Çölə əlimdə yaşacaq. Hə, hə, hə. Könül, səndən bir şey soruşum. Azərlə aranızda nəsə var? Başa düşmədim. Yəni, deyirəm, aranızda nəsə var? Düzünü bilmək istəyirsənsə, yox, aramızda heç nə yoxdur. Amma bir-birimizə hisslərimiz var. Sən git, biz sonra danışarıq, yaxşı? Xala, nəsə olur? Yox, belə bir şey yoxdur. Düzündə, xala, nə olub? Hələ heç nə bilinmir, elə analizlərin cavabı çıxsın, elə bir şey yoxdur. Xala, deyirəm, nə olub da, nə çıxdı? Deyilən də problem nədir, xala? Qızım... Heç bilməyəm. Yenə də deyirəm... Dəqiq deyil. Ola bilsin ki, xərçəngsin. Thank you.
kütüphaneye Hikmət müəllim, biraz işim var idi. Eyb yox. Nəsə, keyfiniz yoxdur, yaxşıdır hər şey. Narahat olma, yaxşıdır. Hə, tək yaxşı olsun. Atarsın Hikmət. Dilara gəlməyi? Yox, elə yaxşı gəldi. Danışaq. Nəsə olub? Əkbər, sən bizi tək bıraqdın. Ciddi bir məsələ var, məncə qalın. Sən deyəsən az olub, hə? Kimləsən? Mən sənə Hikmətlə Dilaraya görə hörmət edirəm. Biraz özünü yığışdır. Əkbər, çıx da. Deyirəm də, az olub sənin üçün, az olub. Başa düşmədim, nə az olub? Mənim burnumu tural vurub. Qızım. Xərçəyindən mi xala? Qızım, dedim ki, ola bilsin, ehtimaldır, 100% deyil. Başa düşürsən, ehtimaldır, hələ heç nə bilinmir. Yox, ey. Niyə o dəqiqə heyecanlanırsan, hələ bilinmir. Mən necə heyecanlanmayayım, xala? Mən niyə xərçəng olum? Sən xərçəng deyilsən. Deyirsən axı, deyirsən ki, xərçəng olmusam. Deyirsən axı. Sənə qurban deyirəm ki, hələ analizlərin cavabı çıxmayıb, hələ ehtimalda ola bilsin deyirəm də, yəni belə şeylər olur. Yox, mən bir bu qalmışdı ki, mən xərçəng olum, hə? Bir dənə mənim həyatımda bu çatışmırdı. Elə deyil qızım, bax, mənə qulaq az diqqətlə, elə deyil. Sən axır vaxtlar çox şeylər yaşadın, bax, stresdən belə şeylər olur, vurub bir yerdən çıxardır da yəni demək istəyirəm. Neyiniyim, hə? Sıra mənə gəldi ki, imkan verdilər ki, başqasının dərdini çəkməkdən mən oturum öz dərdimi çəkim. Onu demək istəmirəm. Yəni, dediyim odur ki, sən bütün çəkdikləri içəri saldın, çıxartmadın, amma gerək çıxardardın. Nə bax? Mən xərçəng oldum, hə? Dedim ki, hələ cavablar çıxmayıb, hələ bilmirik də. Niyə belə edirsən axı, sənə qurbanım, məni peşman elədi, nə deməkmə? Hələ heç nə bilinmir, eşidirsən, heç nə bilinmir. Allah. Can. Beləmə belə? Güzəl, meyitim olmaq. Yəni, əlimizdən gələn odur ki, dua eləyək ki, xoş xəstəli olsun. Yəni, kimyoterapiya olunacaq mən, saçdan fəqlədi ya. İyi sevil, belə eləmə də qızım, belə eləmə. Mənə bax, işidirsən. Mənə bax. Sevil, mənə qulaq az. Qulaq az mənə, bax, məni peşman eləmə dediyimə. Bax, ola bilsin ki, biz tez üstünə düşmüşük, ola bilsin ki, işidirsən. Mənə qulaq az, işidirsən. Yəni, bax, əgər səndə heç nə yoxdursa da, sən bu streslə yaradarsan. Eləmə, qurban olum sənə, eləmə. Dedim ki, ehtimaldır, cavablar çıxmalıdır hələ. Yaxşı, mənə bax. Güclü ol. Peşman eləmə, mən sənə qurban olaram. Mənə bax, hər şey yaxşı olacaq, işitirsən. Sənə dedim ki, ehtimaldır, hələ bilinmir, sənə qurban olum, hələ bilinmir.
Eşidirsen güçlü ol. Bak güçlü ol görürsen her şey yaxşı olacak. Doğrudan sen vurmuşsan Tro. Aha, mən eləmişəm. Sonra? Başqa sözün, ha? Ha. Sən keçən dəfə məni yedim əlim bunu. Ona görə ki, mən hörmət edirəm. İstəmirəm işdə bir problem yaransın. Ay, sən kimsən ya? Ha? Kimsən də bir problem yaradasan da? Bilirsən nə var? Sən hər istədiyi belə rahatlıqla vura bilməzsən. Dəqiq. Ha. Alaba, vurdum. Şimdi yiyirsin Tural. Ha. Neyse de, çart, çart bu bambılın çölü, bir dakika vurup ağzına yiyeceğim bunu, çart. Adım Ekber'di. Bambılı da özün sen, başa düştün. Ha, vurum öldürüm. Ha. Uşaksız ne yiyirsin sen? Ha, çart bunu dedim, vurup bir de ağzını kıracağım bunu. Geç sen hava al, çık çölü. Çık. Bence de gelin. Bezir misiniz ya Allah'ın dostu? Ha bezir ne adam? Beştirin ha. Neden bezirsen ya? Ne giz giz danıştın? Ya senin bu hareketlerinden. Hansı hareketinden? Orada atanla dalaşsan, ağzıyla dalaşsan, burada gelip bunu vurursan. Ha beştir de ha. Sen esas mühendir diyorum ne olur be? Ne artist değilsin, ne olur? Ha? Ya ne olacak? Hamının katiline değilsin. Ne problem var diyorum, problemi de. Ya bilmirsen ne problem var? Problem divariyadır, başa düştün. Bildin indi. Ne oldu? Yüreğin rahat oldu? Hoş oldu? Ne adiyat var ya? Çünkü hayatıma karışmağını istemiyorum. Ben senin hayatına karışmıyorum. Sadece olarak oğlumun anasının hayatında ne baş verirse onu bilmek istiyorum. İndi bildin? Böyle bildim. Niye sevleşirsen? Çünkü hoşum gelmiyor böyle sorgu sualdan. Soru sual ne değil? Bir sual ediverdim de. Neyse de Yaşar. Neyse yok hiç önemli. Maraqlanabilmel ha. İndi ben hayatımda ne olursa her şey sana demeliyim. Bir zahmet de. Çünkü senin hayatında benim oğlum Nicat da var. Ha. Narahat olma. Nicat'a senin tarafından ziyan gelmez, hiç kim ziyan vurmaz. Tahir deyirsən? Elbette tahir deyirəm. Sən boş-boş burada məndən sorğu sual aparacağına ged o söhbətlə maraqlan. Çalışıram. Abi yaxşı. Könül, sən doğrudan məni səhv başa düşdün. Mən sadəcə olaraq xəbərdar olmaq istəyirəm ki, sabahları sizi qoruya bilim. Başa düşdün mən niyə indi öyrənmək istəyirəm? Yaşar. Düzünü desem, senden sonra korkurdum hayatıma kimse salmağa, yüreğime kimse yakın bırakmağa. Ama gördüm ki Azər yaxşı insandı. Ona güvenmiyorlar. O sen kimi değil. Başa düşürüm. Lap yaxşı. Yeğenim, hiçbir problem yoktu. Narahat olma. Lap yaxşı. Yenə deyirəm, sən səhv başa düşmə. Mən sadəcə olaraq yəni bilmək istəyirəm ki, yəni sən səhv qərar verib sonra da peşman olmayasan. Səhv qərar olmaz inşallah, narahat olma. Təkil olsun.
Hikmet bu kadar niye uzadır sanki? Söz bir de benden ne olup Dilara'ya ne olup de görüm. Ben başa düşmedim he. Ben her gün bacımı niye ağlayın görmeliyim he? Niye keyfsiz görmeliyim he? Ha biz böyle danışmıştık senden. O bizim aramızda olan söhbətti. Sen xahiş edin müdaxil edin. Ha problem de odur ki çok olur da aranızda bu söhbət. Çok olur. Yok ben başa düşmedim he. Şimdi ben sana hesabat vermeliyim her şeyde ya. Ha? Bu ne danışıqdı? Ne böyle böyle danışıqdı ne sen? Elə bir bütün dünya sənin ətrafında fırlanır. Özümə gəl biraz. Ha, nə dəxli var? Nə giz-giz danışsın, neysin? Ha, çox dəxli var. Bugün ad günüdür. Bilirsən, yox. Ad günü? Ha, bilmirdim də, nə dəxli var ki? Bilmirdim. Daha sol, görürsən bilmirdin. Problem budur. Amma mən bilirəm, sevən kişi diqqətçil olur. Başa düşürsən, sən onun kızla maraqlanmırsan, diqqət göstərmirsən. Ha, niyə da, niyə? Səbəb nədir da? Mən niyə kızı hər gün pis görməliyəm? Hikmət, uzatma da qardaşım, uzatma. Bizim aramızda olan şeydi, bizim aramızda da qalmalıdır, başa düşdün. İndi mübahisə eləmişik, nə eləmişik, bizə aiddir də, sənə aidiyyatı yoxdur. Başa düşdün, indi bilmirdim də ad günsüdür. Bilmirdim, indi bildim. Niyə, agresiya nə lazımdır ki, nəyə qışqırsan ki? Agresiya lazım deyil. Sən fikrivi də qətləşdirsən onlar, hə? Bizdə biləkdə nədir söhbət? Fikrivi qətləşdir də, istəmirsən sən indidən de. Ağlayar, zırılayar, pis olar, cəhənnəm olar, amma unudar. İndidən de fikrivi. Hikmət, sən eşitmirsən məni. Dedim, aramızda mübahisə olmuşdu, qutarıb gedib də, indi sən nə uzadırsan, nə istəyirsən? Arkadaş, uzatmıram da, deyirəm, fikrivi qətləşdir, mənə de də. Sonra bizim aramızda problem olmasın. İstəmirsənsə deyə açıq deyə, indidən bu zibil nişanı pozaq da, qutarsız söhbət. Niyə uzadır sizi? Hə, məcbur deyil də. Bildim də Hikmət, bildim də, bildim məcbur deyil. Yaxşı da, uzatma da, qutardıq da dayı da. Dilara evdədir. Hə, evdədir. Mən gəyib onun könlünü alarım, narahat olma. Bir zəhmət. Yaxşı olar, e? Yaxşı olar. Dəli, əsəbi, beyni çönəndə alın bilmir, deşik axtarı girməyə. Mən zələnirsən səndən? Yox, xəstəsən, sənə doğrudan qorxuram mən sənə aradan. Qorxsan yaxşıdır. Ay, dəli, git. Başdan xarabdır da əzlafda. Qulaq az, bir də məsəbləşdirsəm səni, nə ilə vurarsan məni, hə? Kötəklə. Vay, dəli. Davay, öpürəm. Neysə, neysə, məndən bəsdir, məndən bu qədər bəsdir. Getdim mən. Allah. Yaşar müəllim. Salam, Azər. Necəsin, ağır, nə yox? Mən yaxşıyam, sən nə tərsən? Yaxşıyam, mən də elə könlünü gözləyirdim. Bilirəm, bilirəm. İndi gəlirəm. Azər, könlünlə biraz danışdıq sizin barədə. Bizim barədə? Hə. Yəni, biləsən ki, könlünün xətri mənim üçün əzizdir. Mənim üçün insan kimi əzizdir. Başa düşürsən də? Başa düşürəm. Mənim üçün də dəyərlidir könül. Yəni, həm də mənim oğlumun anasıdır. Ona qarşı hər hansı bir şey varsa da, yəni bil ki, birbaşa mənim oğluma təsir eləyir. Ona görə də mən gərək onu ömrümün axırına qədər qoruyam. Bilirəm, başa düşürəm. Elə mən də könülü qorumaq istəyirəm. Mən sana güvənirəm. Sən yaxşı insansın. Əslində sevinirəm. Sevinirəm ki, könlünün həyatında sənin kimi nə istədiyini bilən yetkin bir insan var. Məndən fərqli olar. Həmişə onun yanında ol. Onu qorun. Ona dəstək ol. Mən
Çox əziyyət vermişəm ona. İstəmədəm. Amma sən çalış, yeni bir səhv olmasın sizin münasibətiniz onun həyatında. Yəni, çox incə bir xanımdır, incə qızdır. Əgər münasibətə əminsənsə... Əminəm. Əminəm, Yaşar müəllim. Sadəcə könlüm əmin olmağını gözləyirəm. Mənə elə gəlir ki, o da əmindir. Laf yaxşı. Hər şey yaxşı olacaq. Tək olsun, tək. Tahirdən xəbər var? Ay, doğrudan, ey Azər. Yadımdan çıxırsa demək. Hı? Gözümüz aydın olsun. O Tahirdə ölmüş. Necə yəni Tahirdə idi? Cəsəd də, cəsəd. Biz başqa adamı basadırmış. Nə? Dilara, ay kızım bugün senin ad günündü. Niye böyle oturmuşsan keyfsiz? Neyineyim mama? Neyineceksin? Nişanlınla görüş, ne bileyim refiqelerinle görüş. Hava deli geçeydi, istiyorsan la bana bala çıkak. Hevesim yoktu ya mama. Heves yoktu. Sen ad gününde bir yerde dayanmayan adamsan he? Nəsə, bu xoşuma gəlmədi mənim. Böyümüşəm də, mama. Qocalıram deyə sevinəyim. Bəsdi görəyə. Güyə mən bilmirəm ki, sən niyə kefsizsən, hə? Niyə pissən? Tural Allahın bir təbrikini də eləmədi, hə, bugün səni? Bəsdir də, mama, niyə həmişə fırladıb söhbəti Turala gətirirsən? Başqa nə olacaq? Hı? Papa zəng eləməyib. Ona pis olmuşam. Qızım, özünə niyə zülm edirsən? İnsanları olmadıqları kimi görməkdən əl çək. Atan da belə adamdır. Razılaş. Bildim də, mama. Amma pis olmuşam. Vur, öldür. Yaxşı da elə demədim ki, bən. Elə bilirsən ki, qəsdən eləyirəm. Əslində, bütün kişilər eynidir. Lə hamısından zəhləm gedir. Bilirəm. Mən bilirəm ki, Turalla sənin aranda nəs olub, sən demirsən. Amma sənə bir söz deyim. Dəyməz. Bugün sənin üzünü güldürməyən adam üçün pis olmağa dəyməz. Bu qız harada qaldı, yeyə gəlib çıxmadı, yeyə başım çıxmır. Sevir? Hə də. Neçə saatdir gedib. Demədin, həkimə gedib. Həkimə gedib, amma gəlməli idi də. Boş-boşuna elə veyillənir küçələrdə. Amma əl çək də qızdan, nə istəyirsən onunla? Bəs demədilər kimdir? Yox, ey, tanınma salladı. Özü də gör, neçə vaxtdır bu torpağın altındadır? Hə, çətin olar onunla tanımaq. Azər, əsas məsələ odur ki, Tahir döyür. Bunu biz bildik. Hə, şükür ki, Tahir deyil. Sevindim. İnşallah özü də peydi olar, narahat olma. İnşallah. Qalan hər şey düzələcək. Təki Tahirim gəlsin.
Əlbəttə. Almaz xanım da sevinər yəqin. Əlbəttə, nə danışırsan? Yaşar, buradaydın sən. Hə? Gedək, Azər. Gedək, gedək. Yaşar müəllim, biz gedək. Nəsə olsa mənə də xəbər edin. İstər istəməz narahatam. Yaxşı. Sağ ol, Azər. Sağ ol. Belə olmur, belə olmur. Necə olmur? Gözdə yığım görüm, harada qaldı ya bu qızı. Ay, mama, qızı bezdirmə də, bəlkə tək qalmaq istəyir. Yadına salın ki, evi eşiyi var da. Gəldi. Görürsən də, mama, sən qıza gözüm çıxdı ya salmısan. Açarını da götürmür, evin açarını. Mama, xətirinə dəymə qızın. Sizə də axır zamanlar söz demək olmur, zəri tökülər. Dilara. Turan. Ad gün bari. Heç mənə yadına salmırsan, ne? Çox vəfasız çıxdın. Əllər niyə belə bumbuzdu? Bilmirəm. Üzün də tamam buzlayıb. Sən çöldə qalmışsan? Biraz gəzdim, nəfəsim çatmırdı, hava aldım ona görə yəqin. Nəfəsi niyə çatmır ki, nə olub? Heç nə olub. Sən coğustan. Çox sağ ol. Xoş gəlmişsən. Sağ ol. Necəsən? Yaxşı. Sən? Mən də yaxşıyam. Rəfqə qala bir də bizi tək buraxa bilərsən? Hə, gedim bir çay qoyum. Niyə deməm sən ki, ad günündür bugün? Mən deməliyəm ki, yəni, məntiq olaraq düzgün deyil axı. Hə, düzdürsən. Mən özüm bilməliydim. Hə,
var idi, səndə bir şey yox imiş. Üzürü say. Necə ki? Yəni, mən fikirləşdim, başa düşdüm ki, bu adam öz sırtıq adamdır, yəni, səndə bir şey yoxdur. Yəni, yersiz çox üstübə gəldim. Sevindim. Xətirə dəydimsə bağışla. Dəydin. Amma bağışlayıram. Barışlıq indi? Barışda. Qəşək. Götür də dayı güldü də, bu da mənim orqanıma çevrildi dayı. Çox sağ ol. Özünə məxsus bir təqdimat. Özünü seçmişsən? Yox, qonşu seçim. Yaxşı da. Çox sağ ol. Dəyməz, dəyməz. Nəsə, bugünə aid bir planım var? Yox. Yaxşı, onda mən qayıdıram işə. Yaxşı, zəhləşərik. Gözdə mən də səndən gəlim. Yox, yox, bu inad gündə də. Bugün sənə icazə vermişəm, dincəl. Mən işə əslində sənə görə gəlmirdim. Barışdığımıza görə gələ bilərəm. Yaxşı. Yaxşı, gedək onda. Biraz gözləyəcəksən. Nə qəşək. Yaxşı, da neyim? Ad günündə xətirə dəymək istəmirəm. Get, get hazırlaş. Yaxşı. Qızım, de görüm, nə olub? Heç nə, valla, nə olacaq? Necə yəni heç nə? Mən görürəm də, nəsə olub. De görüm, niyə beləsən? Necəyəm ki? Sevilməsən, yaxşı tanıyıram. Görürəm ki, yaxşı deyilsən. Yoxum, ama. Darıxmışdım, gördüm kövrədim də. Mənə bax görəm, o rəfiqə sənə xətrinə dəyir. Yoxum, yox, mama. Düzünü deyə, yoxsa gelib danışaram bu dəqiqə oyuna. Yox, valla elə bir şey deyil. Narahat olma. Bəs necə şeydir? Bilmirəm də, indi səni gördüm, sevindim, sevincimdən kövrəldim də. Nəsə, nəsə. Sən danış görüm, papa ilə Tural barışdı. Ay, şükür Allah, barışdılar. Tural da evdədir. Ay Allah, şükür. Bunlar da lap körpədilər elə mi? Sənin Tahirdən xəbərin oldu. Nədən? Ekspertiz oldu axı. O adam Tahir deyilmiş. Doğrudan deyirsən, hayda, nə yaxşı. Ay, mama çox sevindi. Bəs kim idi bu? Kimə görə biz bu qədər ağlamışıq, özümüzü öldürmüşük? Qızım, mən nə bilim kim idi, hər kimdi. Allah eləsinə səbir versin, nə deyim? Amin. Yaxşı, bəs bu Tahir hardadır? Allah qı bilmirəm, qızım. Amma çox rahatam ki, heç olmasa sağ-salamatdır. Harada olsa gəlib çıxacaq da, inşallah. İnşallah, çox şükür, mama, çox sevindim. Qulaq, söhbətə başım qarışıb. Sənin aclığın varsa, sənin üçün qəşəm bir yemək hazırlayın. Yox, yox, mama, valla yox. Çay gətirim, hə, təzə dəmləmişəm. Yaxşı, amma mən gedim bir dənə mələyin yanına, dəyim ona. Sonra içəri, yaxşı. Yaxşı, yaxşı. Qulaq, sən mama, mələk Tahiri bilir. Hə, qızım, bilir. Gözəl qız, niyə belə fikirləsin? Nə bilməyəm, narahatam biraz.
sevgi etrafın narahat elədi səni? Yox. Qorxuram sadəcə. Düzün də Yaşar nəsə dedi sənə, ondan qorxursan, çəkinirsən ondan. Yox, əşi. Yaşar mənə deyəcə, niyə çəkinim ki ondan? Tahir məsələsinə görə narahatam. Tahir sağdır deyə. Hə. Olsun da sağ. Tahir mənim yanımda sənə nə edəcək? Mən özümə görə qorxmuram. Sənə görə qorxuram. Mənə görə niyə? Tahirin payını mənə verdin axı sən. Deyirəm, birdən gələr. Deyər, niyə verdin? Nəsə eləyər sənə? Bildim. Öyrəşə bilirsən, Mura? Yavaş, yavaş. Mama ilə necədir? Vəziyyət. Yaxşı da narahat olma. Əsas səndə necədir? Öyrəşə bilirsən ora. Çalışıram. Çətindir, hə? Biraz. Yəni, hələ təzəddə öyrəşməyə çalışıram. Bəs hikmətlə necədir? Hər şey yaxşıdır? Hə, yaxşıdır. Nəsə kefsizsən, elə bil. Nə biləm. Öz evimə gəlmişəm də adam getmək istəmir. Burada qalmaq istəyirəm. Bəs hikmət? O da var. Kaş o da burada qalardı. Tahir edə bilirsən də yəqin. Hə, mama dedi. Qorxursan? Qorxma. O, bura gələndə eləyən bizdən zəhləsi gedir o. Bilsə, buradayım gələr. Gəlsə də yəni sənə heç niyə bilməz, Hər şey eləyə bilər. Mən özümü qoruyacaq halda deyiləm. Mama gedə buna imkan verməz axı. Mən bilirəm ki, ortaya çıxsa, Almaz xal onu bura gətirəcək. Məni də o qədər də yox da. Hər halda mama onu bura gətirsə, səni burada saxlamaz. Nə bilim. Ürəyini sıxma. Heç nə olan deyil. Azər mən aranızda nə sabah? İndi mən həyatımda nə olursa, hər şey sənə deməliyəm. Bir zəhmət, de. Çünki sənin həyatında mənim oğlum Nicat da var. Narahat olma. Nicata sən tərəfindən ziyan gəlməsə, heç kim ziyan vurmaz. Mən sadəcə olaraq xəbərdar olmaq istəyirəm ki, sabahları sizi qoruya bilir. Başa düşdün, mən niyə indi öyrənmək istəyirəm? Yaşar, düzünü desəm, səndən sonra qorxurdum həyatıma kimsə salmağa, ürəyimə kimsə yaxın buraxmağa. Amma gördüm ki, Azər yaxşı insandı. Ona güvənmək olar. O sən kimi deyil. Get görür, get xoşbaxt ol. Sən ona layiqsən. Ah.
Nətərsən? Belə də yaxşıyam. Sən nə edirsən? Haradaydın? Heç, getmişdim. Laran tutuyordu da getdim. Onu təbrik edədim, gəldim. Elə? Haa, nə yaxşı. Heç hədiyə falan da almamışıq. Narahat olmayı həll eləyərik. Hanı bəz? Getdi Hikmətin yanına. Sən nə edirsən? Kimləsə şəriksə də olarsan, ha, boşluq düşər. Olmadı da, danışdıq da bu. Nə bilim. Nə oldu bu Ayas, nə vaxt gəlir? Gəlir indi, zəng eləmişdi, yolladı. Deyir, çatıram. O biriləri də yasabığa ya Brüsselə gətirib verəcəklər. Heç nə də, getdim otağıma onu da. Gələndə mən xəbər edərsin. Yaxşı. Davay. Turalla gəldim, evə gəlmişdim. Deyəsən, danışmaq nəticəsini verib. Nə danışmaq? Fikir vermədə boş-boş danışır. Sən demədin, burnumu soxma bizim ailə məsələlərinə. Mən də ailədənəm də. Haradan sayılırsan ailədən, hə? Bax, ged Rəfiqə xaladan soruş, o sənə deyəcək. Xəstə, Rəfiqə xala sənin yarım saada fikirəşi tapdı, yələ bəlkə də səhv tapıb. Gərək edim, görüm. Otur, işinlə məşğul, hə? Dilarə, təbrik edirəm səni. Sən haradan bilirsən? Elə şey unutmaq olar, heç vaxt yadından çıxmayayım. Çox sağ ol, amma hədiyəni götürə bilmərəm. Almışam axı. Bildim, yəni başa düşürəm, diqqətivə görə çox sağ ol, amma götürə bilmərəm. Xahiş edirəm, qəbul elə. Ekibar bağışda da götürə bilməyəcəm. Yaxşıdır, Lara, sən get, mən də birazdan gəlir. Yaxşı, görüşərik. Sən onu mən neyəcəm? Bir şey qatmazdım mən. Bəli, bəli, Ayaz müəllim. Bəli, danışdığımız kimi. Yox, narahat olmayın. Qalan mənlikdir. Yaxşı, yaxşı. Oldu, oldu. Hələlik, xəbərləşərik. Bu da belə. Necə? Nə? Nəsə olub? Kimdə Ayaz? Ayaz... Ayaz mənim işlərimə yarayacaq bir adam. Hər şey yaxşıdır, hə? Yaxşıdır, yaxşıdır. Tural hər şeyin zibilini çıxartmasa, hələ ki, yaxşıdır. Eybi yox. Mənim də beynim biraz idman eləmiş olar da. Nə? Yəni, yeni planlar quraram da. Məndə planlar çoxdur. Əsas o da hər şey yaxşı olsun. Yaxşı olacaq günün. Sən beynini belə şeylərlə yorma. Rahat ol. Yaxşı? Yaxşı. Sən düşün, hara gedək? Sevil. Haradaydın, niyə gec gəldin?
Xəstəxanadan sonra mama gilə getmişdim. Niyə? Necə niyə? Görməyə. 3 gün bundan qabaq görmüşdün də. Darıxmışdım da, olmaz. Olar, amma gedəndə adam bir zəng eləyər, xəbər eləyər. İcazə var. Demişdim, Hikmətə demişdim, xəbəri var. Sevil, Hikmət ayrı, mən ayrı. Adam bir yerə gedəndə, gecikəndə zəng eləyər, xəbər eləyər. Səhərdən səni gözləyirəm. Nəsə olmuşdu? Yox, nəsə olmalıydı. Bura bax, qızım. Bu evdə Hikmətdən çox mən oluram. Biz elə bilirəm, bu barədə danışmışdıq. Gecikəndə zəng eləyib xəbər edirlər, icazə alırlar. Belə saymamazlıq olmaz axı. Rəfqə xala, heç o halda deyiləm. Bir dənə mənə imkan vermən gedim, uzanım. Sonra ürəyin nə qədər istəyirdi anlayarsan. Yaxşı. Talıyı bir məni əməli başlayı. Gənclər, necəsiz, nə edirsiniz? Salam, Aqsaqqa. İşləyirik də, ay Hikmət. Nə edəcəyik? Sən kimi bekar yazmırıq. Yəni, sən ad günün günü buradasansa, dayı, mənim sənə sözüm yoxdur da. Yaş, öz sözün deyir də. Yaxşı sən Allah. Bilirəm də, indi ürəyim partlayır. Dural, axşam haranı bağlatdırırsan? Həm haranı ürəyim istəyir. Ürəyivi istəyir deyəndə ki, sən onsuda qarışmırsan da, biz ikimiz həll edəcəyik. Başa düşmədim, mən niyə qarışmıram ki? Deyim, çünki sənə zövqün yoxdur. Ağzıva gələn bir yeri seçəcəksən, sonra da. Mənim zövqüm yoxdur? Hə, əlbəttə ki, yoxdur. Zövqün? Görünür də ki, mən nişanlandırsam. Ağıllı ol, ha. Ayaqsız, arafasız, rezerv eləyəcək sizə tez eləyində, sonra yer tapmayacaqsınız. Həm də mən Sevilə də deməliyim. Hə, sən onda Sevil. Tural, sonra kim? Papa. Yaxşı, gəldim. Siz bilən qərarlaşdırın, mən bilən papa ilə danışım, gəldim. Həmişə kim çox maraqlanır, dəhşət. Yaxşı da, Divara, şişirtmə. Sən bax da, restoranlara bax. Yaxşı nəsə, gəsən də köməklə onda. Bəs mənə zövqüm yox idi, nə oldu? Həvəsim qaldı ki. Zülüm ağlayırsan, o tərəfdən eşidib gəlmişəm. Kim xətrinə dəydi, Sevil? Bəlkə sənə elə deməyim xətrinə dəydi, hə? Hayır. Sizin deyil, deyil. Hikmət?
evde nəsə olub? Ay bala, bəs nə olub denəndə? Həkim nəsə dedi sənə, hə? Ciddi bir şey var. Xalam dedi ki, çəngi ola bilərəm. Neyin adına? Heç nə. Tofiq deyir ki, mən vaxtından əvvəl ödəyə bilmirəm. Alınmır məndə. Necə alınmır? Bədir də alınır. Ən əvvəl açıb hesab kitabı baxıb ki, başqa yerə borcu var. Deyir, onu ödədim də. Yalansın sənin. Turab, indi yalandır, gerçəkdir. Vaxtından əvvəl ödəmək istəmir. Of. Bəs indi nə olacaq? Heç nə, bu yaz gəlsin də. Heç olmasa olsa da özləsin. Of! Yəni, məcbur olmasaq deməzdik də. Bu nə tər adamlar, evlər mənim başını çıxmır. Ay, Turan, normaldır. Normal da qəbul elə. Onlar da Raşotunu belə götürüb də. Neysə. Nə oldu bu Ayaz? Nə vaxt gəldi? Deyir, gəlirəm, nə bilim, çatıram, deyir. Olar? Gəl, Ayaz, gəl. Gəl. Koş gəlim sən, gəl. Üzürlə hesab edin, İclas biraz uzun çəkdi. Olan şeydir, bilirəm. Sən nə gəlsən, Dolar? Normal, normal. Ayaz, nəsə içirsən, deyim gətsinlər. Yox, Yaşar müəllim. Düzü biraz üzü qarıyamsın yanınızda. Niyə? Düzü fikirləşdim ki, alınacaq mən də dəniş eləməyim. Amma alınmır. Üzülürsən, mən ödəniş edə bilməyəcəm.